Çöldü bak, o kar tökülür buraya, ben burada kavgaşık yiyorum. Çölde, marozda, soğukta bir tane ışığa göre keçen efe sesimizi kalkızdık biraz. Çok yerler bizi kınadılar. Bak ne ter yaşayak. Çölde kav yumaklar, bu sükümelimiz ayağımız donur. Bak burada da balaca otaklardı. Özümüz düzeltmişiz, bunu hükümet elemiyor ki. Hükümetin bir tane binası var, o da ki avaryonludur. Çöl tərəf dəmirdir, içərisində calaq curaq taxtadır, lambirindir, nə bilim, alçıpandır, hamısına yapışdırıb, göydən də yağan hamısı içəridə olur. Yağış yağanda vanna vedrə düzürük. Nə istəyirik? Torpaqlarımızı istəyirik. Biz İlham prezidentimizin bu işdən xəbəri yoxdur. Prezident bilsə ki, biz torpaqlarımızı istəyirik. Bəlkə də o elə torpaqlarımızı alıb verir. Biz burada ev istəmirik. Biz gözəl göçə evlər, rayonlar, kətlər qoyduq gəldik. Biz prezidentimizdən ancaq torpaqlarımızı istəyirik. Yaşayışımız budur. Yağır, Allah haqqı bala, vanna düzürəm, yedra düzürəm. Yaman gündəyik biz. Gedirəm, getmişəm o günü, balamı qəbirin üstünə gəlmişəm. Oradan selinə tərəxıbsa, gəbəni vırıb salıb yeri. Belə yaşayış olar. Qarımızı alana qədər, niyə biz belə zülüm çəkək buralarda? Qoy bizi yerləşdirsinlər, deyə, boş evlər qalıbdır. Milyonerlər tikibdir, deyə, hamısını satırlar cəmaata. Niyə? Biz o xaricilərdən əskiyi, atletlər kəndə salıblar. 40 dənə ev boş qalıbdır, niyə? Niyə? Mənim cavanlığım dedi, ey, burada. Saylaş qoşulmasıyla qəti narazıyıq, qəti. Torpaqlarımız olsun, gətsinlər, iki şotçik qoysunlar. Orada işləyib canımız çıxacaq, pulun qaytaracaq. Amma burada nə ilə verək? İki dənə pensiyonər adamıq. Valla özüm dasmayım, yoldaşım da şəkərdir. Pensiyanı da verək ki, bu işıqa, qaza, nə yək, nə içək? Ondan da ki, bizə heç bir şey gəlib burada şərait düzəltməsinlər. Düzəldirlərsə, gedək evimizə, kəndimizə, rayonumuza. Biz burada nəyik ki? Gəlmişəm cavan vaxtından deyil, əyəqim dəsir, xəstəyəm. Gündə bir adam gəlir bizim üstümüzə, gəlir. İndi yenəcən harada edilər? İndi yenəcən harada edilər ki, gəlib demirlər burada qırmızsız, açsız, susuzsuz. Harada edilər, indi gəlib çıxıblar, pul lazımdır, onun üçün. Bax, bu vəziyyətlə yaşayırıq, çəkmişsiniz, hər tərəfədə baxmışsınız. İndi çörək pulu verir bizə, sağ olsun, prezidentimizdə razıyıq biz. Amma gəlirlər ki, kəsiləcək, bura sayqaç qoyaq. Nəyə görə kəsilməlidir? Yaxşı, torpağımız alınsın, çıxaq gedir torpağımıza. Çörək pulu nə qədər alırsınız? Yoxdur bizim. Bəli? Çörək pulu. Adam başına 20 manat. 20 manat alırıq adam başına. Heç onu da istəmirik. Nədir ki, 20 manat? Gətsinlər bizə pul versin, 500 manat pul versin. Gedək iki son torpağa alaq, kənd adamları yıxanmız. 5 töyük saxlayaq, ətin də yeyək, yumurtasını da yeyək, çörək pulunu da istəmirik heç. Amma bizi yerləşdirsin. Ora qədər asfalt çəkdilər. Bax, bura gör nə gündədir, bura bax. Bura girmədilər ki, əksiz qaşqınsınız. Nə olur qaşqına? Daha gördün, çürük. Ondan sonra qocalmışıq. Yeriyə bilmirik. Çalma döyüb, heç ara çalma yer yox, ev yox, eşi yox. Ev yox, eşi yox. Nəvələr bir kəlməsindən bir sürü. Onun nəvəbi gedə qal, yatmağa yeri yox, qaldırda qalmışıq. Qaldırda qalmışıq. 25 ildir qaşqın olur. Millət qalıb şöyrə bir